Salam əziz şagirdlər, 6-cı sinif riyaziyyat dərsliyindən açırsız səhifə 182-ni və qaldığımız yerdən davam edirik. Mövzumuzun adı necə idi? Nisbətən mürəkkəb hadisələrdə əlverişli halların sayının hesablanması mövzusu idi. Hansı ki, bundan öncəki 2 video dərsdə həmin mövzu haqqındadır. Səhifə 180-də həmin mövzunun izahı var. Səhv eləmirəmsə 6 tapşırıq var idi orada və onun izahlarını da vermişdik həmin video dərsdə, səhifə 180 olan video dərsdə. Növbəti video dərsdə isə həmin mövzuya aid olan tapşırıqların izahlarını bir-bir vermişdik. Bu video dərsdə isə qaldığımız yerdən davam edəcəyik. Yəni səhifə 181-də olan tapşırıqların davamını burada işləyəcəyik və hamısının bir-bir izahlarını verəcəyik. Başlayaq çalışma nömrə 16-dan. Oxuyuram A variantı. Birinci A variantını oxuyub həll edirəm. Daha sonra keçəcəm B variantına. Ailədə olan iki uşaq hansı cinsdən ola bilər? Uşaqların ikisi də oğlandır variantının neçə əlverişli halı var? Deməli, uşaqlar, ailədə iki dənə uşaq var. İki dənə uşaq da ailədə. Deyir ki, iki uşaq hansı cinsdən ola bilər? Mən bütün mümkün variantları yazıram. Ya ikisi də qızdır. İki uşaqdırsa, onların ikisi qız ola bilər, düzdür. Daha sonra, ikisi də oğlan ola bilər. İkisi də oğlan ola bilər. Bir də uşaqlar, ola bilər ki, biri qızdır, biri oğlandır. Biri qızdır, biri oğlandır. Neçə mümkün hal var? Üç dənə mümkün hal var. Yazır ki, onların ikisi də oğlandır. Variantının neçə əlverişli halı var? Deməli, uşaqlardan ikisi də oğlandır. Baxın, bu hal üçün ikisi də oğlandır halı. Burada neçə dənədir? Üç dənə hal var. Qız, qız, oğlan, oğlan, qız, oğlan. Oğlan, iki dənə oğlan halı neçə dənədir? Bir dənə. Bir dənə hal var ki, həmin halda ikisi də oğlan ola bilər. Deməli, neçə əlverişli hal oldu uşaqlar? Bir əlverişli hal oldu. Bu A variantı. Gəlin B-ni də oxuyaq, yazaq. A variantını yazdıq, B-ni yazıram. Deyir ki, ailədə olan iki uşaqdan kiçiyi oğlandır. Böyük uşağın qız olması və ya böyük uşağın oğlan olması eyni ehtimallı hadisələrdirmi? Deməli, ailədə iki dənə uşaq var, iki dənə uşaqdır. Biri böyükdür, biri kiçikdir. Daha doğrusu, biri kiçikdir, biri böyükdür. Böyükdür deyib kiçiyi yazdım. Deyir ki, kiçiyi oğlandır. Uşaqlar, kiçiyi oğlandır. Bura yazıram oğlan. Böyük uşağın hansı cinsdən olması üçün neçə hal var? Ya böyük uşaq oğlandır, ya da böyük uşaq qızdır. İki dənə hal var. Düzdür uşaqlar, böyük uşağın hansı cinsdən olması üçün iki hal var. Ya oğlan ola bilər, ya da qız ola bilər. Yazır ki, soruşur ki, böyük uşağın qız olması və ya böyük uşağın oğlan olması eyni ehtimallı hadisələrdirmi? Əlbəttə ki, eyni ehtimallı. Çünki ya oğlan olacaq, ya qız olacaq. Hər ikisi üçün bir hal mövcuddur. Ona görə də bu hal, bu hadisə eyni ehtimallı hadisədir. Cavabımız bəli. Çalışma 16 bu qədər. Keçək 17-yə. Aha. Oxuyuram 17-ni. Deyir ki, qutulardan birində bir ədəd, ikincisində iki ədəd, üçüncüsündə üç ədəd nöqtələr, 8-cidə 8 ədəd kürə var. Qutulardan biri təsadüfən açılır. Oradakı kürələrin sayının 6-dan az olması hadisəsinin mümkün və əlverişli hallar sayı neçədir? Deməli, uşaqlar, qutulardır. Birinci qutuda, baxın, bu birinci qutudur, tutaq ki, burada bir dənə kürə var. Bir dənə kürə var. İkinci qutudur. Burada iki dənə kürə var. Fikir verin, birinci qutuda bir dənə. İkinci qutuda iki dənə. Sonra, üçüncü qutudur. Burada üç dənə kürə var. Sonra, uşaqlar, dördüncü qutuda dört dənə kürə var. Baxın, bu dördüncü qutu dört dənə kürə var. Sonra, uşaqlar, beşinci qutuda
5 tane küre var. 3, 4, 5. 5 tane küre var. Sonra 6. da, 7. de vesaire uşaqlar. 6, 7 ve 8. 8. de 8 ədəd küre var. Ya da bunları da yazdım. Elə bura qədər yazmışamsa, elə hamısını yazdım. 6-cı da 6 ədəd kürə var. 7-ci də 7 ədəd kürə var. 8-ci də 8 ədəd kürə var. Aydındır uşaqlar. Bu birinci, bu ikinci, bu üçüncü, bu dördüncü, bu beşinci. Oxuyuram. Baxın, bu birinci cümləni başa düşdük. Birinci də bir ədəd. Birinci de bir ədəd, ikinci de iki ədəd, üçüncü de üç ədəd. Nöqtələri deyəndə baxın, bunlar nəzərdə tutur. Yəni dördüncü de dörd ədəd, beşinci de beş ədəd, altıncı da altı ədəd, yedinci de yeddi, səkizinci de səkkiz ədəd. Baxın, nöqtələr deyəndə nöqtələr buraları nəzərdə tutur. Nöqtələr buralarda. Deməli, birinci cümləni başa düşdü uşaqlar. Keçirəm davamına. Sonra deyir ki, qutulardan biri təsadüfən açılır. Bir dənə qutunu təsadüfən seçirlər və açırlar həmin qutunu. Oradakı kürələrin sayının 6-dan az olması hadisəsinin mümkün və əlverişli hallar sayı neçədir? Uşaqlar, qutulardan deyir ki, biri təsadüfən açılır. Oradakı kürələrin sayının 6-dan az olması hadisəsinin mümkün və əlverişli hallar sayı neçədir? Deməli, uşaqlar, 8 dənə qutu var. Ümumi neçə hal mümkündür? Mümkün hallarımızın sayı neçədir? 8 mümkün hal var. 8 mümkün hal var. Çünki 8 qutudur. Bəs əlverişli hallar sayı neçədir? Mən elə qutunu seçməliyəm ki, həmin qutunun içində olan kürələrin sayı 6-dan az olsun. Baxıram, görüm hansındadır. Uşaqlar, 8 dənə qutu vardı, düzdür. 1, 2, 3, 4... 5, 6, 7, 8 dənə qutu var idi. Birinci qutudakı kürələrin sayı 6-dan azdır. Birinci qutuda bir dənə kürə var. Bəli, 6-dan azdır. Deməli, birinci qutu mənim şərtimi ödüyür. İkinci qutuda 2 dənə kürə var. Bu 6-dan azdır. Bəli, azdır. Deməli, ikinci qutuda mənim şərtimi ödüyür. Üçüncü qutuda 3 dənə kürə var. Bu da 6-dan azdır və bu da mənim şərtimi ödüyür. Dördüncü qutuda 4 dənə kürə var və bu da 6-dan azdır və bu da mənim şərtimi ödüyür. Altıncı qutuda 6 dənə kürə var. 6 6-dan az deyil. 6 6-ya bərabərdir. Ona görə də uşaqlar, mən bura 5-ciyə də plus qoyum. Deməli, qeyd elədim. Deməli, 5-ci də 5 dənə kürə vardı və bizim şərtimizi ödürdü. 6-dan kiçik idi. 6-cı da 6 dənə kürə vardı. 6 6-dan kiçik deyil. Ona görə də 6-cı bizim şərtimizi ödəmir. 7-ci və 8-ci də eyni şəkildə. 7-ci də 7 kürə var. 7 6-dan az deyil, çoxdur. Şərtimizi ödəmir. 8-ci də 8 dənə kürə var və 8 6-dan az deyil, çoxdur. Ona görə bu da bizim şərtimizi ödəmir. Neçə dənəsi bizim şərtimizi ödədi? Neçə qutu bizim şərtimizi ödədi? 1, 2, 3, 4, 5 dənəsi bizim şərtimizi ödədi. Deməli, neçə əlverişli hal var? 5 əlverişli hal mümkündür. 8 mümkün haldan 5 dənəsi əlverişlidir. Aydındır uşaqlar. Keçirəm çalışma nömrə 18-ə. Bunları təmizləyim, sonra keçək 18-i yazaq. Çalışma nömrə 18. Deyir ki, boşqabda eyni ölçülü 20 qutab var. Onlardan 4-ü ətli, qalanları isə göyərtilidir. Təsadüfən götürülən bir qutabın ətli olması hadisəsinin mümkün və əlverişli hallar sayını tapın. Deməli, uşaqlar, boşqabda eyni ölçülü 20 dənə qutab var. Ümumilikdə 20 qutab var. Onlardan 4 dənəsi ətlidir. Qalanları neçəsi qaldı? 20-dən çıxırıq 4-ü, eləyir 16. Neçəsi göyərtili olur deməli? 16-sı da göyərtilidir.
Düzdür uşaqlar. Sonra deyir ki, təsadüfən götürülən bir qab, bir qutabın ətli olması hadisəsinin mümkün və əlverişli hallar sayını tapın. Uşaqlar, neçədə nə mümkün hal var, neçədə nə qutab var ümumilikdə? 20 qutab var. Deməli, bizim mümkün hallarımızın sayı, mümkün halların sayı olacaq 20. Bəs əlverişli halların sayı neçə olacaq? Uşaqlar, biz nəyin olmasını əlimizə aldıq, alacağımız, yəni təsadüfən götürəcəyimiz qutabın necə olmasını istəyirik? Ətli olmasını istəyirik, düzdür? Bəs burada ətli qutabların sayı neçədə nədir? 4 dənə. Deməli, əlverişli halların sayı da elə olacaq 4. Deməli, 20 mümkün hal var, 4 əlverişli hal var. Deməli, 18-də bu qədər. Gəlin keçək növbəti çalışma nömrə 19-a. Lövhəni təmizləyim. Çalışma nömrə 19. Ya, oxuyuram. Ayrı-ayrı kart üzərində əlifbanın 3 hərfi var. A, L, B yazılmışdır. Hərf tanımayan bir uşaq bu hərfləri ardıcıl düzür. Mümkün halların sayını və bal sözünün alınması hadisəsinin əlverişli hallar sayını müəyyən edin. Deməli, uşaqlar, ayrı-ayrı kart üzərində, baxın, şəkildə də göstərilib. Bunlar hamısı kartdır. Baxın, 3 dənə kart var. Hər kartın üzərində hərf var. Birində A hərfi var, birində B hərfi var, birində L hərfi var. Bir dənə hərf tanımayan uşaq da hərfləri ardıcıl düzür. Necə gəldi? Düzür. Və deyir ki, həmin o düzülən hallar içərisində, yəni hansı halları düzə bilər, ümumilikdə neçə hal ola bilər, onları tap, yəni mümkün halları. Bir də bal sözü. Bal sözünün alınması üçün əlverişli hallar hansı neçə dənədirsə, onları deyir tap. İndi gəlin birinci biz mümkün halları hesablayaq. Mümkün halları hesablayaq. Görək mümkün hallar neçə dənədir? Uşaqlar, hərflərimiz hansılardır? A, B və L hərfidir, düzdür? Hansılar ola bilər? Gəlin sırayla düzək hamısını bir-bir tapaq. Birinci deyək A olsun. Gəlin birinci A ilə başlayan hallara baxaq. A-dan sonra B ola bilər, L ola bilər. A-dan sonra bir də L ola bilər, B ola bilər. Daha sonra B ilə başlayanlara gəlin baxaq. B ilə başlasa A ola bilər, L ola bilər. B ilə başlasa L ola bilər, A ola bilər. L ilə başlasa A ola bilər, B ola bilər. L ilə başlasa B ola bilər, A ola bilər. Necə hal var? 1, 2, 3, 4, 5, 6. Deməli, 6 mümkün hal var. 6 mümkün hal var. Onların içərisindən neçəsi bizim şərtimizi ödəyir? Biz hansının çıxmasını istəyirik? Bal sözünün çıxmasını istəyirik. Neçədə nə burada bal sözü var? Bir dənə hal var ki, həmin halda bal sözü alınar. Deməli, əlverişli halların sayı neçədə nə oldu? Əlverişli hallar 1-dən oldu. Çalışma 19-da bu qədər uşaqlar. Gəlin keçək növbəti çalışma nömrə 20-yə. Çalışma nömrə 20. Oxuyuram. Ana 4 boş qutudan birində oğluna aldığı hədiyyəni gizlətdi. Bütün qutuların qapağını bağladı və oğluna dedi ki, hədiyyə olan qutunu birinci cəhddən tapsın. Mümkün hadisələrin sayını və oğlun hədiyyəni birinci cəhddən tapması hadisəsi üçün əlverişli hallar sayını tapın. Deməli, ana 4 dənə boş qutudan birində oğluna hədiyyə alır və onu gizlədir orada. Deməli, 4 dənə qutusu var ananın. 4 dənə qutusu var. Oğluna bir dənə hədiyyə alır, sonra onları hədiyyəni atır bunların dördündən birinə. Sonra da deyir ki, oğluna deyir ki, qutudan birinci cəhddən tap görüm, sənin hədiyyən bu qutulardan hansındadır? Bu qutulardan hansındadır? Mümkün halların sayı hansılar ola bilər? 4 dənə ümumi qutu olduğuna görə mümkün halların sayı
olacaq elə 4 dənə. Əlverişli halların sayı neçədən olacaq? Neçəsində hədiyyə var? Biz nə istəyirik? Hədiyyə olan qutunu tapmasını istəyirik. Və ana bir dənə hədiyyə alıb və birinə, baxın, birində, qutunun birində var hədiyyə. Bunların hər hansısa birində, bir dənəsində hədiyyə var və biz hədiyyəli qutunu istəyirik. Ona görə, hədiyyəli qutunun sayı bir dənə olduğuna görə, əlverişli halların sayı da olacaq 1. Deməli, deyirdi ki, birinci əlverişli hallar sayını və mümkün hadisələrin sayını tapın. Tapdıq, keçək növbətisinə 21-ə. Aha, 20-ni yazdıq, indi yazırıq 21-i. Deməli, oxuyuram. Oxuyuram 21-i. Basketbol oyununun məşqi zamanı İlhamın atdığı 50 topdan 20-si səbətə düşdü. Topların səbətə düşməsi hadisəsinin mümkün hallar sayını və İlhamın atdığı topların səbətə düşməməsi hadisəsi üçün əlverişli hallar sayını tapın. Deməli, basketbol oyununda məşqdir və həmin məşqdə İlham ümumilikdə 50 top atır, ümumilikdə 50 top atır və onlardan 20-si səbətə düşür. 20-si səbətə düşür. Düşür. Bu zaman uşaqlar, topların səbətə düşməsi hadisəsinin mümkün hallar sayını tapaq. Mümkün hallar sayı neçədən olacaq? 50-dən olacaq. Çünki 50 dənə top atıb. Ümumilikdə 50 topdur. Deməli, mümkün hallar sayı neçə dənədir? 50-dir. Mümkün halların sayı 50-dir. Bir də burada diqqətli olun. Yazır ki, İlhamın atdığı topların səbətə düşməməsi hadisəsi üçün. Əlverişli hallar sayını tapın. Səbətə düşməməsi. Neçəsi səbətə düşüb, uşaqlar? 20 dənəsi səbətə düşüb. Bəs neçəsi səbətə düşmüyüb? Neynirik? 50-dən çıxırıq 20-ni. Qalır 30. Deməli, 30 dənəsi səbətə düşməyib. Diqqətli olun belə şeylərdə. Deməli, İlhamın atdığı toplardan səbətə düşməməsi hadisəsi üçün əlverişli hallar sayı neçədir? Neçə dənəsi səbətə düşməyib? 30. Deməli, əlverişli hallar sayımız 30-dur. 21-də bu qədər. Gəlin keçək 22-yə, növbətiyə, yəni 22-yə. Bunları silim. Çalışma nömrə 22. Oxuyuram. Deyil ki, əlverişli hallar sayı 3, 5, 0 olan məsələlər qurun. Gəlin quraq. Bir dənə məsələ quraq. Məsələn, deyil ki, belə bir sıra verilib. Məsələn, olsun 1, 2, 3, 4, 5, 6, 7. Deyək ki, bu sıra verilib. Gəlin, mümkün əlverişli hallar sayının 3 olmasına aid bir şərt qoyaq. Deyək ki, nə deyək? Deyək ki, bu ədədlər içərisindən təsadüfən bir ədəd seçilir və həmin ədədin 3 olması üçün əlverişli hallar sayını 3 yox. Həmin ədədin cüt olması üçün cüt olması üçün əlverişli hallar sayı neçədir? Cüt olması üçün əlverişli hallar sayı neçədir uşaqlar? Neçə dənə burada cüt ədəd var? Ümumilikdə neçə ədəddir? 7 dənədir. 7 dənə neçə dənəsi cütdür? 1, 2, 3 dənəsi cütdür. Deməli, əlverişli hallar sayı olacaq 3. Bu, əlverişli halların 3 olmasına aid şərt. Gəlin növbəti B-yə baxaq. Deyir ki, əlverişli hallar sayı 5 olsun. İndi burdan elə bir şərt qoyaq ki, əlverişli halların sayı olsun 5. Gəlin belə deyək. Deyək ki, bu ədədlər sırasından təsadüfən bir ədəd seçilir və həmin ədədin 6-dan kiçik olması üçün əlverişli hallar sayı neçə dənədir? 6-dan kiçik neçə dənədir? 1, 2, 3, 4, 5. 5 dənəsi 6-dan kiçikdir. 6, 6-dan kiçik deyil, bərabərdir. 7, 6-dan kiçik deyil, böyükdür. Deməli, 5 dənəsi bu sırada 6-dan kiçik olduğuna görə mümkün əlverişli halların sayı olacaq 5.
C'de isə, baxın, 5-ə aid qurduq. Gəlin 0-ə aid də quraq. Mən bunları, yəni ABC kimi işarə elədim. Bu 3-ə aid idi. Bu 5-ə aid idi. İndi 0-ə aid quraq. Elə bir şərt qoyaq ki, həmin şərt üçün əlverişli hal olmasın. Yəni, əlverişli halın 0 olması nə deməkdir? Yəni, həmin hal üçün əlverişli hal yoxdur. Gəlin belə deyək. Deyək ki, bu ədədlər sırasından elə təsadüfən elə ədədi seçək ki, həmin ədədin ona bölünməsindən alınan qalıq 0, yəni ona tam bölünsün. Ona tam bölünsün. Baxıram bu sıraya. Bu sırada ona bölünən neçə dənə ədəd var? Ona tam bölünən daha doğrusu. Neçə dənə ədəd var? Heç neçə dənə. Ona tam bölünən ədəd olmadığına görə əlverişli hallar sayı 0 götürülür. 0 olur yəni. Bu 22-dir uşaqlar. Gəlin keçək 23-ü də yazaq. Lövhəni təmizləyim. Keçək 23-ə. Belə uzun görünməsinə baxmayın. Əslində, bunların içində ən asan məsələ 23-dür. Oxuyuram. Deyir, il ərzində Bakıda küləkli və küləksiz günlərin sayı demək olar ki, eynidir. Küləkli bir gün riyaziyyat dərsində müəllim şagirdlərə belə bir sual verdi. 80 saat sonra şəhərdə küləksiz havanın olması hadisəsinin əlverişli hallar sayı haqqında nə deyə bilərsiniz? Siz bu suala necə cavab verə bilərsiniz? Deməli, uşaqlar, deyir ki, Bakıda küləkli və küləksiz günlərin sayı eynidir. Küləkli bir gün. Riyaziyyat dərsində müəllim şagirdlərə sual verir ki, 80 saatdan sonra hava necə olacaq? Uşaqlar, 80 saatdan sonra hava ya küləkli ola bilər, ya küləkli ola bilər, ya da küləksiz ola bilər. Neçə mümkün hal var? Ya küləkli ola bilər, ya küləksiz küləksiz ola bilər. Mümkün halların sayı neçədir? Neçədən hal var? İki mümkün hal var. İki haldır. Bəs əlverişli hal nədir? Əlverişli halların sayı neçədə nədir? Baxın, 80 saatdan sonra biz dedik ki, hava ya küləkli olacaq, ya da küləksiz olacaq. Biz hansını istəyirik? Şərtdə nə qoymuşuq? Küləksiz havanın olması. Küləksiz havanın, küləksiz havada bir haldır. Yəni, biz bir halın olmasını istəyirik və bu halda da yazırıq bir hal. Deməli, mümkün halların sayı 2, əlverişli halların sayı 1-dir. Bu qədər uşaqlar. Gəlin, yazaq 24-ü. Deməli, 23-ü yazdıq, indi 24-ü yazırıq. Oxuyuram. Deyir ki, qutuda 10 ədəd ağ və göy rəngli kürə var. Qutudan kürələr çıxarılır və yenə qutuya qaytarılaraq yenidən qarışdırılır. Bu sınağı 100 dəfə təkrar etdilər. Nəticədə 63 dəfə ağ, 37 dəfə göy kürə çıxarıldı. Necə fikirləşirsiniz? Qutuda təqribi neçə ağ kürə var? Deməli, uşaqlar, qutuda ümumilikdə 10 dənə kürə var. Ümumilikdə 10 dənə kürə var. Onun içərisində neçə dənəsisə ağdır? Ağdır. Neçəsə dənəsi göydür. Yəni, biz bilmirik. Amma bilirik ki, ağ rəngli kürələrlə, göy rəngli kürələrin ikisi bir yerdə, yəni onların cəmi 10 edir. İkisi bir yerdə onlar neçə dənədir? 10 dənədir. Deyir ki, qutudan kürələr çıxarılır. Mən əlimi atıram qutuya, kürəni çıxardıram. Hər hansısa bir rəng gəlir əlimə, baxıram, qeyd edirəm ki, hə, filan rəng çıxdı, sonra təzindən qoyuram yerinə. Eyni şeyi mən 100 dəfə təkrar edirəm. 63 dəfə ağ çıxır. 37 dəfə göy çıxır. Fikir verin, 63 dəfə ağ çıxırsa, 63 dəfə ağ çıxırsa və 37 dəfə göy çıxırsa, deməli, ağ kürələrin sayı göy kürələrin sayından çoxdur. Və biz təqribən, baxın, o da deyir ki, təqribən neçə dənə olduğunu, neçə dənə ağ kürə olduğunu deyin. Və biz təqribən deyə bilərik ki, 63 dənə ağ çıxırsa, təqribən deməli, 6 dənəsi ağdır. 4 dənəsi də göydür. Deməli, ağ kürələrin sayı təqribən neçə oldu? 6 oldu. Deməli, 24 də bu qədər. Gəlin, 25-i də oxuyaq. 25 praktiki işdir, amma yenə də oxuyaq. Deməli, 23 yazmışdıq, 24 yazmışdıq. İndi 25-i oxuyuram. Deməli, uşaqlar, oxuyuram 25-i. Praktiki iş. Çox istifadə olunmuş zər öz simmetrikliyini itirir. Ona görə də
Oyun zamanı zərin müəyyən bir üzünün düşmə sayının daha çox və ya daha az olduğunu müşahidə edirik. Belə bir zər götürərək onu tullamaqla sınaq aparın. Sınaqların nəticəsinə əsasən onun hər bir üzünün düşməsi hadisəsinin əlverişli hallar sayını hesablayın. Deməli uşaqlar, zər çox istifadə olunanda öz simmetrikliyini itirir və onu biz, yəni tullayanda, atanda müəyyən bir üzünün düşməsi üçün normalda neçə idisə normasından dəyişdirir. Yəni, belə deyim də, simmetrikliyin itirdiyinə görə bir üzünün düşmə sayı ya az olur, ya da çox olur. Çünki simmetrikliyin itirir. Siz də evdə nə edirsiniz? Belə bir zər tapırsınız, yəni öz simmetrikliyin itirən, yəni çox istifadə olunan bir zər tapırsınız və onu tullanmaqla sınaqlar aparırsınız və həmin sınaqların nəticəsini bir-bir qeyd edirsiniz. Hər bir üzün düşmə hadisəsi üçün əlverişli halları hesablayırsınız. Bu qədər uşaqlar. Səhifə 182-nin də izahı bu qədər. Hələlik.